نستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد Bu əqidə dərsləridir, əqidə vasitəyə dərsləri diqqətli olmaq lazımdır. Yəni biz artıq gəlib çatmışıq hara qədər qiyamət, qiyamətə iman, axirətə iman. Bax, demək olar ki usul imandır. Nə deyim? Axirətə iman və o barədə danışdıq. Ya keçən dəfə hansından danışdıq? Qiyaməti suğra, kiçik qiyamət. Dedik, kiçik qiyamət nədir? Ölüm. Ölüm və ölüm, qəbir həyatı, qəbir həyatında nələr baş verəcək? Yəni mələklər, mələklərin adları, mələklərin sorğu sualları, bunlar haqqında keçən dərslərdə danışdıq. İndi inşallah bu gündən sonra, yəni bugünkü dərsdə böyük qiyamət haqqında danışacağıq. Böyük qiyamət. Böyük qiyamət nədir? Buyurur ki Şeyxüsam İbn Teymiyə rahimehullahü təala və taqumul qiyamətu allati axbarallahu biha fi kitabihi və ala lisan rasulihi və icma alayha al-muslimun. Deyir ki qiyamət qopacaq. Bu haqda Allah bizə Quranda xəbər verib və Peyğəmbər sallallahu aleyhi və səlləm öz hədislərində xəbər verib ki, qiyamət qopacaq, qiyamət günü gələcək və müsəlmanlar bunun üzərinə icma ediblər ki, qiyamət günü qopacaq. Heç kim deməyib ki, müsəlmanlardan 73 firqədən, heç kim deməyib ki, qiyamət qopmayacaq. Heç kim deməyib onu. Aydın mı? Qəbir əzabını inkar edənlər olsa da, amma qiyaməti heç kim inkar etməyib. Qəbir əzabını kim inkar etmişdi? Yox. Quranilər müasirdirlər, yəni dünən çıxdılar. Ha, onların heç əvvəl yəni əsl əsası olmayıb. Ha, mu'təzillər. Bəli, mu'təzillər qəbir əzabını inlər, inkar edirlər. Həsən Elgin. Yaxşı, İbn Qayyim rahimullah buyurur ki, Mi'adul əbdani muttafaqun əleyhə beynəl muslimin vəl-yəhudi vəl-nəsara. Deyir ki, qiyamət günü bədənlərin dirilməsi, bədənlərin geri qayıtması müsəlmanların, yəhudilərin və nəsranilərin icması ilə yəni, sabitdir. Nəinki müsəlmanlar, hətta yəhudilər də iman gətirib buna. Nəinki müsəlmanlar, hətta nəsranilər də iman gətirib ki, biz qiyamət günü eləcək, diriləcəyik. Cəlaləddin Əddərini rahiməhullah buyurur ki, o deyir, bütün millərlərin, bütün dinlərin ittifaq etdiyi bir şeydir. Bütün dinlərin ittifaq etdiyi bir şeydir. Və həmçinin Quranın nası, Quranın dəlili də yəni buna gərəkdirir ki, yəni qiyamət qopacaq. Bunun heç bir təvili yoxdur ki, yəni bu başqa mənadadır. Aydındır mı? Ona görə Allah təala buyurur ki, "Qul yuhyihəllazi anşa'aha awwala marra və huwa bikulli xalqin alim." Deyir ki, de ki, səni ən birinci yaradan Allah və səni təzdən dirildəcək. Öləndən sonra səni dirildəcək və o hər yaradılışı biləndir. Bax nə deyir Allah. Deyir ki, o hər yaradılışı biləndir. Təsəvvür edin ki, qardaşlar, yəni bunu biləndən sonra insanın dirilməsi insana çox asan bir şey kimi gəlir. Görün Allah Azəvə Cəllə nələr yaradıb. İnsanın bədəninin damarları, göyün, göydə olan həşəratlar, göydə olan cisimlər, göydə olan planetlər, 7 qat göy, hələ ondan sonra gələn kürsü, ondan sonra gələn dəniz, ondan sonra su, ondan sonra gələn ərş. Bunların böyüklükləri, bunların əzəməti, yer, yerdə olan necə həşəratlar var. Allah da hamısının ruzisini verir. Görün Allahın qüdrətinə. Bir insanı qaytarmaq nədir ki, subhanallah? Heç bir şey Allah üçün. Və mə əzəlikə bi aləllah əziz. Bu Allaha çox asandır, çətin deyil. İbn-i Cərir öz təfsirində, həmçinin İbn Munzir, həmçinin Əbu Hatim və başqa alimlərin rivayət elədiyi Mardavəyhin, həmçinin Beyhəqinin və İbn Abbasdan rivayət elədiyi hədisdə bir dəfə As ibn Vail müşrik olur. Yəni gəlir Peyğəmbər sallallahu əleyhi və səlləmə əlində sümük olur, insan sümüyü. Və həmin sümük göstərir ki, bax, deyir ki, ey Muhammed və belə ovur onu. Toz kimi, əlində olur qum. Deyir ki, bu qumu Allah dirildəcək, deyirsən. Və Peyğəmbər sallallahu aleyhi ve səlləm cavab verir. Və deyir ki, nəam. Deyir ki, bəli, dirildəcək. Nəam, yəbəəsuhullah həzə. Deyir ki, Allah bunu dirildəcək. Sümmə yumituqə. Və sonra səni öldürəcək. Sümmə yuhiyikə. Və sonra səni dirildəcək. Sümmə yudxulikən nara cəhənnəm. Və sonra Allah səni cəhənnəm oduna salacaq. Ona deyir Peyğəmbər sallallahu aleyhi ve səlləm. Və Allah təala
Bu ayə nazil edir. Avalam yaral insanu enna xalaqnahu min nutfa. Çünki insan baxmırmı ki biz onu axmış bir sudan yaratdıq. Subhanallah. Axmış bir suyu insan eləmək daha çətindir. Yoxsa sümükləri, ovulmuş sümükləri. Allah Azze ve Celle hər şeyə qadirdir. Ona görə biz bilirik ki, qiyamət günü yəni üfürülmə olacaq. Nəyə? Sura üfürülmə. Bu sura üfürülmə 3 növ olacaq. Birinci növ odur ki, ona deyilər nəfqatul fəz'i. Fəz'i. Yəni dəhşətli üfürülmə. Hansı ki bu aləmlərin vəziyyətini dəyişəcək. Yerlərin, göylərin vəziyyətini dəyişəcək. Necə ki gəlib yerlər başqa bir yerlərlə, göylər bir başqa bir göylərlə əvəz olunacaq. Dağları yun kimi görərsən. Təsəvvür edir, yəni hər şey başqa cür olacaq, dəyişəcək. Allah təala buyurur ki: "Vəmən yənzuru həulai illə sayhatan vahidatan maləhəm min fawaq." Deyir ki, bunlar deyir, nəyə baxırlar? Yəni bunlar harda qalıb iman gətirmirlər? Bunlar harda qalıb? Yəni yatıblar bunlar. Nəyə baxırlar bunlar? Deyir ki, bir dənə sayhatan vahidə olacaq, böyük bir üfürülmə olacaq, böyük bir səs olacaq. O da surun səsi olacaq. Dəhşətli bir səs. Deyir ki, maləhə min fawaq. Deyir, ondan qaçmaq da mümkün deyil. Heç ara qaçamayacaqlar. Nəyə görə buna fəzi deyirlər? Yəni nəfxatul fəzi dəhşətli olacaq. Əsl dəhşət onda baş verəcək. Hamı qorxacaq, hamı qorxuya düşəcək. Peyğəmbərlər qorxacaq. Təsəvvürlər, peyğəmbərlər qorxacaq. Nətər, yəni qiyamət olacaqsa, yəni qiyamət günü peyğəmbərlər qorxacaq. Deyəcəklər ki, hətta insanlar gələcəklər. Məruf, məşhur hədisdir. Yəni, insanlar gələcəklər Adəm peyğəmbərin yanına. Deyəcəklər ki, sən bizim atamız olmuşsan, ən birinci insan olmuşsan. Bizə yardım elə. Deyəcək ki, nəfsim, nəfsim. Allah bugün elə bir qəzəblənib ki, bundan qabaq heç vaxt elə qəzəblənməmişdi və bundan sonra heç vaxt elə qəzəblənməyəcək. Yəni, Allahın qəzəbi olduğu gün olacaq. Allah bizə həmin gün qəzəbləndiyi gün bizi öz rəhməti ilə rəhm eləsin və bizi bağışlasın. Və sonra Allah təala buyurur ki, وَيَوْمَ يَنْفَخُ فِي السُّورِ فَفَزِعَ مَنْ فِي السَّمَاوَاتِ وَمَنْ فِي الْأَرْضِ إِلَّا مَا شَاءَ اللَّهُ. Diqqət edin bu ayəyə. Deyir ki, həmin gün, deyir ki, يَوْمَ يَنْفَخُ فِي السُّورِ فَفَزِعَ. Deyir ki, həmin gün sura üfürüləcək və dəhşət olacaq. Dəhşətli bir, yəni, hallar olacaq. Deyir ki, yəni, فَفَزِعَ مَنْ فِي السَّمَاوَاتِ وَمَنْ فِي الْأَرْضِ. Yerdə və göydə hər şey öləcək, məhv olacaq. Və sonra deyir ki, إِلَّا مَا شَاءَ اللَّهُ. Allahın istədiyindən başqa. Alimlər deyirlər ki, hər şey dəhşətə gələcək. Allahın istədiyindən başqa. Bu Allahın istədiyini izah edəcəm nədir deyə. Və sonra Allah təala buyurur ki, ikinci nəfx olacaq. İkinci nəfx, ikinci üfürülmə. Summiyyət. Deyir ki, və nufixə fi suri fə saiqə. Allah təala buyurur ki, sonra sura yenə üfürüləcək. Və hər şey öləcək. Fəsaiqa mən fi səməvati və mən fi l-ard illə məşəallah. Yerdə və göydə nə varsa burada deyir ki, öləcək. Orada deyir ki, fəzi, dəhşətə gələcək. Amma burada deyir ki, ayədə nədir? Hər şey məhv olacaq, öləcək. Amma deyir, Allahın istədiyindən başqa. Hətta mələklər də. Hətta mələklər belə öləcək. Və Allah təala ölüm mələyinə deyəcək ki, bütün mələklərin canını al. Və Allah təala hətta ölüm mələyinin özünə deyəcək ki, hətta özünün canını al. O özünü də canını alacaq. Heç kim sağ qalmayacaq. Yaxşı, bu hədisdə ayədə gəlib ki, illə məşə Allah, Allahın istədiyindən başqa. Cənnət. Əhsən, cənnət və cəhənnəmdə olanlardan başqa, yəni hurilərdir, cənnət əhlidir, cavan oğlanlardır, orta xidmətçilərdir, onlar istisnadır. Çünki o yaradılıb, onun əhli var, yəni ora artıq yaradılıb və ora qiyamət gününə qədər, qiyamət günündə öz halında nə olacaq? Qalacaq. Deməli, ikinci nəfx nədir? Hamı öləcək. Allahın istədiyindən başqa onları dedik. Üçüncü nəfx odur ki, nəfxatul bəsi və nüşur. Öləndən sonra bir dənə üfürüləcək, nə olacaq? Hamı diriləcək. Hamı diriləcək və Allah təalanın yəni qarşısını haqqısa biləcək. Və sonra Allah təala buyurur ki, və nufixə fi suri fə izəhum minəl əcdəsi ilə rabbihim yənsilun. Deyir ki, sonra yəni təzdən üfürüləcək sura və onlar qəbirlərdən çıxıb, yəni kim ölübsə, yəni ölüm halından dirilib, Allaha tərəf sel kimi axacaqlar. Və sonra Allah təala buyurur ki, və nufixə fihi uxra. Və sonra yenə üfürüləcək, yəni bu üçüncüdən danışır.
فَاِذَا هُمْ قِيَامٌ يَنْظُرُونَ Deyir ki, üçüncü dəfə üfürüləndə ölənlər durub artıq nə edəcəklər? Baxacaqlar. Yəni, durub artıq yəni, baxacaqlar. Bir dəfə Abu Hureyra radiyallahu anhu deyir ki, dedim ki, ya Rasulallah, o məssur, deyir, sur nədir? Sur nədir? Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, azimum min azam, deyir ki, böyük şeylərdən bir şeydir. Böyük şeylərdən, yəni əzəmətli şeylərdən bir şeydir. Və sonra deyir ki, darahu fihi ka ardı səmai vəl ard. Deyir ki, sanki deyir, yəni o yəni yerlər və göylər boydadır. Fəyənfuxu fihi sələhsu nəfəqatin. Üç dəfə ona üfürüləcək. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir. Əl-ulə nəfqatul fəz'i. Və səniyə nəfqatul sa'qi. Və səlisə nəfqatul qiyami li Rabbil ələmin. Deyir ki, Allah Rasulü sallallahu aleyhi ve sellem birinci dəfə dəhşətə gələcək insanlar. Yerlər, göylər dəhşətə gələcək. Hər şey başqa hallara düşəcək. İkinci dəfə üfürüləndə hər şey öləcək. Üçüncü dəfə yəni üfürüləndə isə yəni hər kəs dirilib aləmlərin Rəbbinin qarşısında dayanacaq. Və Allah təala buyurur ki, müəllif rahimullahın sözünü davam edirik. Feyəvmə yəqumun nəsu min quburihim. Və insanlar həmin gün qəbirlərdən çıxacaqlar. Necə ki, Allah təala buyurur ki, yəvmə yəqumun nəsu li Rabbil ələmin. İnsanlar aləmlərin Rəbbi olan Allahın huzuruna qalxacaqlar. Hətta insanların yəni qiyamət günü tərləri olacaq. Və dayanacaqlar Allahın huzurunda və günəş yaxınlaşacaq. Necə ki, Buxari Müslimdə gələn, İbn Abbasdan gələn hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, yəni günəş insanlara yaxınlaşacaq. Və hətta 1 mil və 2 mil miqdarı qədər qalacaq. 1 mil, 2 mil nədir? Yəni 1 necə, 2 necə, yəni çox yaxın olacaq. Və insanlar başlayacaqlar tərləməyə. Tər olacaq. Və bu tər insanların günahlarına görə olacaq. Və Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, elə insanlar olacaq ki, topuqlara qədər tər içində olacaqlar. Elə insanlar olacaq ki, yarıya qədər. Elə insanlar olacaq ki, qulağın yarısına qədər. Qulağın yarısına qədər. Yəni, boğulacaq. Tərdə boğulacaq. Və Allah Rasulü sallallahu aleyhi və səlləm buyurur ki, İnnakum mulaqu rabbakum, İnnakum mulaqu rabbakum, Xufətən, uratən, qurlə. İki, siz Rəbbinizlə ayaq yalın, lüt və sünnət olunmamış şəkildə görüşəcəksiniz. Və o vaxtda Ayşə radiyallahu anhə, Peyğəmbər sallallahu aleyhi ve səlləmin həyat yoldaşı, deyir ki, ya Rasulullah, bəs kişilər qadınlardan utanmayacaq mı? Deyir ki, ey Ayşə, o gün elə bir dəhşət olacaq ki, o dəhşət bunu unutduracaq. Heç kimin vecinə olmayacaq. Heç kim, yəni heç kimə baxmayacaq. Çünki dəhşətdir, qarşıda ya cəhənnəm var, ya cənnət var. Cəhənnəm təhlükəsi var. Kim də elə şeylərlə maraqlanan? Bunu biz sübutunu zəlzələ vaxtı görmüşük. Yəni, Bakıda zəlzələ olanda, yəni insanlar yəni evdə yatdığı paltarlarla yəni elə yəni çıxmışdılar çöllərə, yəni heç kim də fikir vermirdi heç kimə. Ya yuhannəs, innakum məhşurun. İnsanlar, yəni siz yəni həşr olunacaqsınız. İllallahi hufətən, uratən, qurlə. Yəni siz Allahın qarşısında ayaq yalın, yəni çılpaq və sünnət olunmamış şəkildə həşr olunacaqsınız. Kəmə bədənə əvvəl xalqın nu'idu. Allah təala deyir ki, biz necə yaratmışıqsa, elə də qaytaracaq insanları. Vaədən əleynə, bu bizim üzərimizə vəədi, biz bu vəədi yerinə yetirəcəyik. İnnə kunnə fəilin. Biz həqiqətən bunu edəcəyik. Allah təala buyurur. Və insanlar tərləyəcəklər. Günəş yaxınlaşacaq. Alimlər deyirlər ki, burada zahiri odur ki, hədisin o tər ümumi olacaq. Yəni, nə deməkdir? Yəni, dəniz kimi olacaq. Dəniz kimi. Amma başqa hədislər dəlalət edir ki, bunlar xas olacaq, ümumi olmayacaq. Yəni, hər kəsə öz miqdarında boğulacaq. Hər kəs öz günahı miqdarında boğulacaq. Yəni, kim? Ona görə günahlar, qardaşlar, günahlar və günahlar. Günahlar insanı qiyamət günü boğacaq. Allah qorusun bizi. Və çox yormaq istəmirəm. Və alimlər buyurur ki, insanların dirilməsi yəni mərtəbələrlə olacaq. Yəni, mərhələlərlə olacaq. Müəyyən mərhələlər. Birincisi, Əl-bə'su və nüşur.
dirilmə mərhələsi. Summa məhşar. Sonra insanlar məhşərə yığılacaqlar. Arasas adlı yer olacaq. Yəni geniş bir sahə, qiyamət sahəsi. Yəni ora məhşərdə orada yığılacaqlar. Summa qiyam li rabbil aləmin. Sonra aləmlərin Rəbbinin qarşısına dayanacaqlar. Summa ard. Summa ardu. Ard nə idi? Ərz eləmək, sorğu-sual. Summa tatayirus suhuf. Və axzuha bil yəmin və şimali. Yəni sonra səhifələrin verilməsi. Səhifələr uçacaq. Təsəvvür edin ki, insanların əməl dəftərləri uçuşacaq. Göydə gəlib hər kəsin sağ və sol əllərinə. Yəni kimin sağ əlinə verilibsə, o xoşbəxtlərdən. Kimin sol əlinə verilibsə, o yəni bədbəxtlərdən. Ona görə Allah Taala yəni deyir ki, və fəəmmə men utiya kitabehu bi yəminihi fəyəqulu fəu muqra'u kitab. Hau yəni uqra'u kitabiyə. Yəni mənim kitabımı oxuyun. Hau muqra'u kitabiyə. Mənim kitabımı oxuyun. Yəni sevinəcək ki, mənim kitabım buydu. İnni zanantu enni mulaqin hisabiyə. Mən həqiqətən yəni qəti şəkildə bilirdim ki, mən Rəbbimlə görüşəcəm. Və ona görə salih əməllər etdim. Bu da elhamdülillah Rəbbim məni yəni nə etmədi? Zəlil etmədi. Rəbbim mənim üzümü ağ elədi. Amma sonra nə deyir? Onu cənnətə salacaqlar. Onun meyvələri yaxın olacaq və cənnətdə kef eləyəcək. Və sonra deyir ki, "Əmmə men utiya kitabehu bi şimalihi feyaqulu ya leytani lam uta kitabiyə." Deyir ki, amma kitabları sol əllərinə verilənlər isə deyəcək ki, kaş bu kitab mənim əlimə heç verilməyəydi. Yəni heç mənim əlimə lam uta kitabiyə və lam adri ma hisabiyə. Heç hesabımı da bilməzdim nə o şeydə. Ya leytani kanatil qadiyə. Kaş məhv olub gedərdim. Hətta deyir onu, hələ ki, anni sultaniyə, mənim bir səltənətim nə məhv oldu. Sonra özünə başlayacaq bəddua eləməyə. Deyəcəklər ona, 70 arşın zincirə vurun, atın cəhənnəmə. Allah qorusun bizi. Sonra sümmə sual vəl hisəb. Və sonra haqq hesab olunacaq insan. Sümməl mizən. Sonra tərəzlər qoyulacaq. Və tərəzlərdən biz geniş şəkildə danışacaq qarşıdakı dərslərdə. Sümməl mizən. Yəni və tərəzlər əməllər çəkiləcək və bundan sonra insanların əməllərinə görə cənnət və cəhənnəmə düşəcəklər. Allah Taala istəyirəm bizi cənnət əhlinə eləsin və bizim günahlarımızı bağışlasın. Və həqiqətən, yəni biz yəni günahlarımız çoxdur. Allah Taala bizi əff eləsin. Allah Taala bizi qiyamət günü üzümüzü ağ eləsin. Əməl dəftərləri sağ əlinə verənlərdən eləsin və bizi sorğu-sualsız cənnətə girənlərdən eləsin. Və bizi dünyada xoşbəxt olaraq yaşadıb, xoşbəxtlərlə, salihlərlə yaşadıb Qiyamət günündə peyğəmbərlər, sıddıqlar, şəhidlər və salihlərlə bir yerdə eləsin. Və axiru da'vana enilhamdülillahi rabbil aləmin. Subhanəkəllahu hamdik. Eşhedü en la ilahe illa ent. Estağfiruka və töbü ilək.